kanala abunə olmağı və bildirişlər açmağı unutma. Hə, salam dostlar. Bu intihar gədəsini oynamağa davam eləyirik. Bəli, və indi 20-ci mərhələ. Bu nədir? Kabel. Kabel oynayırıq. Mən həmişəki kimi Trintaseptim və bilmirəm, dedim ya yox. Dıdıdım, nə dıdıdım? Tak, özümüzü öldürməliyik. İndi o nədir? O atom bombası yox. Bu nədir bu? Nə mala bunun adı nədir? Atomluq, nə bilim nədir? Atom parçalamaq üçün yerdir yəqin. Publet adı yadımdan çıxıb. Nəsə çox mürəkkəb adı var. A, nə qaraq, nə eləyək? Necə eləyək? Hələ elə bir atom parçalamaq üçün. Nə mala bunun adı yadımdan çıxıb da atom balışoy adının atomunu nə bilim nə ondan. Əsas sual, mən onu necə eləyim onun içində düşüm? Böyük ehtimal deyir ki, onun içində girim parçalanım. Hə? Bu düşdü. Yaxşı, maraqlı sualdır, necə eləyirik bunu? Yerə düşdüm, okey, yerdə nə var? Hə, deməli orada mən heykəl görürəm, heykəli götürürük gedib. Bir dənə girək, heykəli götürək. Hoppa! Vəsio, bunu da götürdük. Daq, indi əsas sual. Bu yəqin ki, bunu itələmək lazımdır. Ha? Düzdür. Daq. Maraqlı sual. Bunu bura itəliyirik, yəqin ki, keçid yaratmaq üçün. Tak, buradan tullanıb bura keçmək üçün bunu yaratdıq. Açdıq, dəyəm, bura buranı cəhdik, daha doğrusu. Hop. Tak, bu nədir belə? Hə, bu nədir indi? Bunu nə eləyirəm? Yiyirəm bunu. Yox, yemirəm. Tak, bunu. Şöh, bu qədən bəs et. Mən də elə biləm, qapı mən bağladı burada. Tak, maraqlı sual. Bunu mən nə edeyim? Bunu yəni nə eləmək lazımdır? Bu nədir vapşi ümumiyyətlə? Aaa, ağlıma bir ideya gəldi. Bəlkə elə bir ehtimaldır. Bəlkə bunun içinə bunu qoyuruq. Sonra radiasiyadan ölürük. Qoy hər ehtimala qarşı baltanı da götürürüm. Balta çox faydalı bir şeydir. Balta dediyimiz çəkic. Yəni bu, kuvalda. Bu kuvaldan da götürürüm. Çox faydalı şeydir. Yəni, bəlkə qısa yol falan düzəltdir özümüzə. Əslində hə. Qısa yol yaratmaq üçün idi bu. Burası da belə bir nüans var. Ora bizim bu çatmır axı yenə də bədənimizdə, yəni ölçü olaraq. Bəlkə bunu itələyək. Bu belə işləmir. Bu ancaq belə işləyir. Bu da oradan o tərəfə keçmir də. Bunu mən nə eləyim bəs? Bəlkə burada aradasa nəsə sandıqda... Bunu da var. Açılmır. Ağlıma çox dəli bir fikir gəldi. Dəhşət dəli bir fikirdir ha. Həyatda bunu təkrar eləməyə məsləhət deyil. Heç cür özdə. Amma mən bunu burada eləyəcəm. Qırılmadı, yox. Mən fikirləşirdim, bəlkə bunu qıraq. O da qırılmadı, yox. Xanımlar və cənablar, yadıma düşdü ki, bizim bu intihar gədəsi əslində bunları ata bilir. İndi yadıma düşdü. Belə eləyirsən, içinə atırsan onu. Day, bilmirəm, düz elədiyi, səhv elədiyi, prosta yoxlayaq. Əslində, hər ehtimala qarşı bir dənə kresloda atmışam. Niyə bilmirəm də, yəni. Yoxlayaq, görək nə olur. Babtana, kresloyla... Kresloyla o balaca şeyə aparator attım. Görək nə olur. Sistem
Oh, qara dəlik. Elə bu? Amma gözlə, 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 musiqi aparatında götürüm gəlirəm. Gözlə, gəlirəm də amma. Qo musiqi aparatında götürüm. Getdik. Ölürüksə musiqi ilə ölək. Hə, vabşım, o collider idi, böyük atom, adronlu, nə bilim, collider idi o, o nüvənin parçalama, atomları parçalamaq üçündür yəqin ki, elə bir şey fason bir şeydi, bildiyim qədər. Hə, ona görə heç bir şey, nəsə lazım olmadığı bir şey elədi, ona görə elə oldu. Dax, bura nədir belə, bu bir də quşlara bax. Aha, bura nədir belə? Dax, oraları qurdalamıram hələ, orada iki dənə şey var. Aaa! Hava gəmisi, hava gəmisi, ayrı delta, yox, delta plan başqa şeydir. Bunun adı nədir? Yadımdan çıxıb, amma zeppelindir deyəsən. Və deyəsən özümüzü atmalıyıq, ha? Okey. Necəsə özümüzü atmalıyıq. Yoxsa yox. Məncə atmaq kifayət eləyər. Prosta, maraqlı sual. Burada çoxlu qutular görürəm, bax belə qızılı rəngdə. Amma onlar görəsən nə poxa yarayır. Tak, çoxlu qutular var, yaxşı. Qutular nə işə yaradığını hələ ki tutmamışam. Tak, bu nədir? Tak, mənə elə gəlir ki, quşlara tərəf getmək lazımdır. Ya quşlarla bizlə paralel uçur. Quşlar da bizlə paralel uçurmuş. Ya yox. Bu qabağa dala aparır ha. Yaxşı. Qəşək sual. Bunlar nədir belə? Tak, quşların içindəyik bir dəqiqə. Quşlar bizim ətrafımızdadır daha doğrusu. Bilmirəm nəyəsə amma məntiqim... Hə, bax, quşlar. Deşirlər. Əladı ki. Amma qaç. Əladı ki. Biz elə bu lazım idi, onsuz da. Hə, gözdə, belə eləyirik. Belə eləyirik ki, şar boşalsın. Məntiq, mən yenə öz dahi məntiqimi, öz möhtəşəm məntiqimi istifadə edərək bu missiyanı da keçdim. Bəcə onlar üçün yeşikləri atmaq lazımdır. Belə eləyirik. Get-gedə boşalır şar. Prosta nəcəb pəncərələri nəcəb deşmək olmur. Qırmaq olmur. Görəsən neçədən deşik lazımdır. Aha, burada var yuxarıda. Yuxarı çıxmalıyıq buradan. Aha. Aha, başa düşdüm. Başqa harda qaldı? Başqa o tərəfdə qaldı. Va bir dənə. Lap yuxarıda. Başqa görmürəm hələ ki. Başqa hardasa var. Hanı quşlar? Və ya quş olmasın, nəsə iti bina olsun, nəsə haptana bina görürəm orada. Mən fikir verin, digər binalardan daha detallıdır da, yəni polibom ora getmək lazımdır. Davay, sür. Özümüzü çırpaq binaya. Musiqini də qoş. Musiqi ilə ölürük. Spotify gəl bax Azərbaycana. Qoy musiqi ilə ölək.
Vəssalam. Bu qədəm. Heee, davam edirik, davam edirik. Davay, tez. Hara gedirik? Növbəti nədir ölümümüz? Növbəti maraqlı tema nədir? Dag, nədir bu? Kürə. Yepit. Nədir o? Teleport. Sən öl teleport. Oh, bunu da gördüm. Ha, böyle bir şey değilmiş. Gel yemek yiyek. Oha. Yiyiblər, yeməkləri yiyiblər ki. Aha, yeməkləri yiyiblər. Burada maraqlı nə var? Hələ ki heç nə aktiv eləmək olmur. Bir dənə bundan başqa. Bunu da aktiv elədim, açıldı. Bu nədir? Factory. Desert. Yad planetdi. Yad planet. Bu factory idi. Factory dolmuşuq da. Aha, maraqlı sualdır. Yaxşı, teleport elə görək bizi harasa. Bu yad planetlilərin planetinə gedək. Uyda. Hiss edirəm ki, bölüm nəsə uzun olacaq. Bu nədir ala? Bu nədir amıq? O nədir ala? Bura nədir var? Bilət, özüm özümə su verdiyim suala bax. Bilirəm yad planetli planetidir. Aha, bunların gəmisini tapdıq. Nə var gəminizdə? Bu nədir ala? Hə, indi nə edirəm bunu mən? Su tapancası. Bu boyda yad planetlərin bilet planetinə get su tapancası tap. Bunu doldurmaq üçün böyük ihtimal. Ay, köpoğlun texnologiyası, yad planetlərin texnologiyası. Qayıtamıq, qayıt. Tapancanı da özümüzdən götürək. Gedək dünyanın su problemlərini həll edək. Hə. Nə var orada? İşarə görürəm. Nə işarəsi, damıxo? Görürəm də, prosto ora çıxmaq necə çıxım mən? Yaxşı, gedək görək. Dayan. Zavod yox, gəlin. Yox, birinci gəl zavoda gedək. Yəni, birinci zavod, birinci də siyahıda. Gedək zavoda görək, zavodda nə götürürük? Məncə qutudan zatdan götürəcəyik ora yuxarı çıxmaq üçün. Düz dedim. Aha, bax, qutu da delmişə, yastıq. Hə, yastıq. İndi yastıqları düzək yarım saat burada, bura. Ümumiyyətlə, lazım idi bizə yastığı gətirib qoymaq. Əşi, nə isə, gəl bir dən belə eləyək. Gedək səhraya, amma özümlə su aparatdan da götürmək istəyirəm hər ehtimal. Əvv! Aha. Aha. Şu. Bundan ötürü gelmiştim. Elə bu, şu. Yaxşı. Bunu yəqin ki, o yuxarıdakı şeyə soxmaq lazımdır. Tak, bunu belə eləyək. Aha, başa düşdüm. Deməli, bizə iki dənə şey gətirmək lazım idi. Biri bu səhradakı zibil.
Day senin bu demirini, bilet. Başım ağırdı Allah, başım ağırdı ya. Yadınızdadır bu xiyar, bu xiyar. Əlində əşyalar olanda qalxa bilmir heç ara. Aha. Bunu aktivləşdirdik. İndi qaldı su tapancasından onu doldurmaq. Ki vulkan mərhələsi bizə açılsın, biz yedə özümüzü vulkana ataq. Bəli, təbii ki. Bu oyunun məntiqinə... Amma səhrada qalıb ölə bilərdik də. Niyə belə edirsən ki? Niyə uzadırsan ki? Bu ya, indi yadıma çıxdı. Bizim bu oyuncumuz ən kreativ ölümləri istəyir axı özünə. Aha. Nəysə, gedək. Blə, şey, musika aparatı yaddan çıxdı. Yaxşı, şey yox. Bəli, bu belə, bu da belə getdi. Uff, qızartmaq səslərini eşitdim. Fikir edirsiniz, yavaş-yavaş qızarır. Nəysə, davam edək. Davam edək, davam edək, davam edək. Bu nədir? Keçi. Bu dəfə keçi öldürəcək bizi. Ya Devor'dakı qırmızı gözlü keçilərdir. Ya ümumiyyətlə God simulatora göndərməli. Metal. Metal mahnısı. Aha. Nəsə? Aha. Bu lazımlı bir şeydir. Bu zarqaqanı çölə elə belə qoymayıblar. Bu zarqaqanı bura elə belə qoymayıblar. 100% deyirəm onu sizə. Hətta 100 yox, 200. Evokatorus et saludos. Amin. Evokatorus et saludos. Nə? Tak, bu nəsə... Deyəsən burada nəsə maraqlı bir tema olacaq. Oo, pentagrama bax. Pentagrama bax. Oo, kilsədə şeytanı çağırırıq. Özdə metal mahnısı da var burada. Kaset aparatı budur məlum məsələ. Tak, onda qalı keçini tapmaq, ha? Sual, keçi hardadır? Yoxsa keçi mi gələcək özü? Ha, gəldi keçi. Gəl amıq, gəl. Səni qurban eləməyə gəlmiş, aparırıq. Burası da kimə, nəyə? Məncə şeytanı çağırırıq. Tak, biz burada məncə nəyisə tapmamışıq axıra kimi. Bir, ikinci mərtəbəyə necə çıxım? Məlumdur, başa düşdüm. Başa düşdüm. Bizə ikinci mərtəbə lazımdır. Polibom orada nəsə götürəcəyik. Ya nəsə qıracaq. Lüsturu salmaq lazımdır yerə. Onu 100% əminəm. Lüsturu 100% salmaq lazımdır yerə. Aha, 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 bunu sattı, saldıq aşağı. Yandırdıq 1, yandırdıq 2, yandırdıq 3. Yandırdıq 3. Yandırdıq 4. Yandırdıq 5. Keçin özünü də yandırırıq. Yaxşı, zarqalkanı da qurban veririk. Evokator el sarudos. Oy, bülə.
Amıx, şey, mənə şey, sən de. Mənim də moşnu kompüter. Moşnu kompüter amıx. Şeytanla müqavilə bağlayasıydıq, alınmadı. Kompüterin qiymətlərini biləndən sonra, miningin olduğunu biləndən sonra, o belə razılaşmadı, geri qaytardı məni. Tak, deyən sonuncu missiyadır bu. Sonuncu da elə 24. Oh, heç nə görmürəm. Bu nədir? Ooo, başladığımız yerə qayıtdıq. Ha, bu nədir? Nə varım bunu? Bu mənası var ki, belə özüm atı öldürə biləmsə. Oy da. Deyən, oyun dedi ki, ağıllı ol. Ağıllı ol, belə ölmürük. Oyun dedi, ağıllı ol. Bu nədə la? Sən kimsən amıq? Sən nəsən amıq? Bu nədir? Aha, başa düşdüm. Başa düşdüm ki, heç nə başa düşmədim. Düş görməm mi aşağı? Aha, bu müvəqqətdir deməli. Başa düşdüm. Mario'dakı kimi prosto üstündə tullanmaq lazımdır. Ha, hara getdin amıq? Gözdə. Haradasan amıq? Aha, indi bu uçur bir yerdə durmurdu. Ayda. Bir yerdə dur amıq. Bir yerdə dur. Mən deyirəm, niyə belə çoxlu-çoxlu baçok çağırmaq şansı veriblər? Dolamı sən eləsən məni. Gəl bura amıq. Döy. Ubla. Şöp. Davay. Bir də başını tullanırıq. Nə oldu amıq? Sıfatı dəyişdi. Qorxdu da. Gəl bura. Haradasan amıq? Başım fırlandı eləmə. Aha, yenə. Amıq, sən ortadan nə yapışmısan, iyi? Təzdən qaç. Davay, az qalf, davay, bacarasan söhtüm. Davay, hop, tez, az qaldı. Da, şo. Papağını götürmək olur sən papağına. Nəysə də. Davay, getdik. Lap əvvəldə olduğu kimi. Şo, o boss idi məncə. Bossu öldürdük da yəni. Şo, nəhayət. Davay, qaçdıq amıq, qaçdıq buradan tez. Burada da maşın vursun. Mən burada da istəyirəm maşın da vursun. Ana. Davay, havada tut, Matrix-də kimi.
Qəşəy! Bacardıq bunu bəylər və xanımlar. Bacardıq, pivəni tutduq, oyandıq. Heç nə, 24 ölüm. 24 dəfə yuxuda öldük sırf bu pivəni tutmaq üçün. Zorsan. Mən bu oyunu niyə oynayıram? Mən vəbşə bu oyunu niyə oynadım? Nəysə, izlədiyiniz üçün təşəkkürlər. İntihar gədəsi oyunuydu, yəni Suicide Guy. Suicide Guy. Növbəti videolarda görüşənə dək, hələlik.